Cəmi 18 yaşı var, amma 44 günlük vətən müharibəsində göstərdiyi qəhrəmanlığı dillərə dəstan oldu şəhidimizin. Sumqayıt şəhər Çorat qəsəbə sakini 18 yaşlı Müşfiq Bəktiyev sentyabrın 27-sindən hərbiçi yoldaşları ilə birgə döyüşə atılır. O cəsurluğu ilə seçilib, düşmənə aman verməyib, 5 ağır döyüşdə iştirak edib. Füzuli, Cəbrayıl, Hadrut və Xocavənd uğrunda gedən döyüşlərdə qəhrəmanlıq göstərib igidimiz. Xidməti dövründə atıcı olan əskər Müşfiq Bəktiyev oktyabrın 27-sində qəhrəmancasına şəhid olub. Axırıncı ki döyüşə Xocavənddə olub. Çox fədakarlıq eləyib, çox cəsur olub. Əskər yoldaşına dediyinə görə öndə gedib. Axırıncı dəfə də oktyabrın 27-si səhər saat 9-da döyüşə giriblər. Harasa bir saatdan sonra, iki saat sonra bizim uşaq orada şəhid olub, Xocavənd döyüşlərində şəhid olub. Mən fəxr edirəm ki, oğlum torpaqlı uğrunda, Azərbaycan torpaqlı da şəhid olub. Yaşasın bizim Ali Baş Komanda, yaşasın Azərbaycan ordusu. Qəhrəmanlar unudulmur. Həyatımızı biz bugün onlara borçluyuq. Vətəni canından çox sevən Müşfiq Bəktiyev yaşının az olmasına baxmayaraq düşmənin əsil kabusuna çevrilib. Anası Samirə Bəktiyevə deyir ki, oğlu hələ uşaq yaşlarından vətənpərvər ruhda böyüyüb. Fəxr edirəm, mənim də oğlum vətən uğrunda şəhid oldu. Torpağını sevən uşaq idi, həmişə. Hər şeyə, məktəbdə həmişə şahin oyunları keçirlərdi, hərbilərdə, həmişə qabaqlarda gedərdi, komandir gedərdi, həmişə uşaqlarını qoyardı. Həmişə fərəhlənirdi, hamısında ondan ki, yaxşı gedirmiş. Vətənpərvər uşaqdır. Çox vətənpərvər uşaqdır, bayrağını sevən uşaqdır. Elə gedəndə də elə bir niyyətlə gedmişdir. Həmişə deyirdi ki, mən gedəndən sonra müharibədə olacaqdım, amma torpaqlarımızın azad olmasına mən də iştirak edəcəm. Elə bir uşağım ayan olmuşdu. Mən demişdim uşaqlara ki, şəhid olacağam, amma gedəndən sonra müharibə başlayacaq, torpaqlarımızın azadlığı uğrunda mən də döyüşdə iştirak edib şəhid olacağam. Müşfiq xidmətdə olduğu vaxt əmisi ilə əlaqə saxlayanda mən evə üzü ağ dönəcəyəm deyibmiş. Vətən bizə əmanət. Torpaqlarımızı azad edib qəhrəman kimi qayıdacağam. Bizim başımızı uca elədi. Vətən uğrunda, torpaq uğrunda şəhid oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün qazilərimizə Allahdan şəfa diləyirəm. Çox sağ olsun bizim Ali Baş Komandanımız cənab İlham Əliyev ki, bizim şəhidlərimizin qanını yerdə qoymadı. Allah bütün şəhidlərimizə rəhmət eləsin, yerlərini cənnət eləsin, ruhlarını şad eləsin. Bizim balamız Müşfiq də onların içində. Müşfiq çox yaxşı uşaq idi, zəhmətkeş uşaq idi. Bütün qohum qardaşın, bütün əqrəbənin hamısının sevimlisi idi. Heç vaxt heç kimin sözündən çıxmazdı. Çox şirin uşaq idi. Həmçinin məktəbdə də, kollektiv arasında çox böyük hörməti var idi onun. Müşfiq Bəktiyev Sumqayıt şəhər Şəhidlər Xiyabanında dəfn edilib. Prezident İlham Əliyevin sərəncamına uyğun olaraq ölümündən sonra vətən uğrunda və Xocavəndin azad olunmasına görə medalı ilə təltif edilib. Cəmilə Nəsirqızı, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.